Salam əziz şagirdlərimiz, hər vaxtınız xeyir olsun. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin müəllimi Solmaz Rəhimova. Sizlərə tədris mərkəzimiz tərəfindən keçirilmiş sınaq imtahanında istifadə olunmuş Azərbaycan dili suallarını izah edəcəm. Gəlin suallara baxaq. 1-ci sual. Hansı söz səhv yazılıb? Məşq saat bu sözlər doğru yazılıb rəsim sözü isə yanlış yazılıb səhv yazılıb rəsm yazılmalıdır orada i, İ saiti olmamalıdır. Rəsm. Cavab A variantı. 2-ci sual. Hansı sözün sualı düzgün verilib? Ayan, kim? Ayan. Bəli, bu sözün sualı düzgün verilib. Cavab A variantıdır. Stol hara? Baxın, sualı səhv verilib. Stol nə? Şuşa nə yox? Şuşa hara? demək B ilə C də səhvdirib amma A variantında doğru verilmişdir. 3-cü sual sözlərdən biri böyük hərflə yazılmalıdır. Banan ev. Bunlar yalın cümlənin əvvəlində işlənəndə, cümlə bu sözlərlə başlananda ə, ilk hərf böyük hərflə yazılır. Amma Cümlənin ortasında və sonunda işlənəndə kiçik şərhlə yazılır. Anar. Anar isə insan adıdır, oğlan adıdır. Bu söz böyük hərflə yazılmalıdır. Cavab D variantı. Şəkildə gördüyünüz meyvə hansı hərflə başlayır? Şəkildə nar görürük. Nar da N hərfi ilə başlayır. Cavab D variantı. Nöqtələrin yerinə yazılmalıdır. Baxın, Ey, Nək, Əl, Cək Fəsil, cavab B variantı. Şəkildə gördüyünüz kimdir? Şəkildə gördüyünüz həkimdir. Cavab C variantı. Verilən hərflərdən hansı sözü düzəltmək olar? Bütün hərflər iştirak etsin. Aha. Ə, ş M A N A. Burada hansı sözü düzəldə bilərik? Maşın. Cavab B variantı ana. Ə ananı yazsaq bütün hərfləri iştirak etməyəcək axı. Vedrəni yazsaq məsələn v hərfi yoxdur axı, d hərfi yoxdur axı. Ona görə qaldı cavab b variantı. Hansı söz samitlə başlayır? İlan, ördək. Baxın, bunlar saitlə başlayır. Tülki isə samitlə başlayır. Cavab a variantı. Hansı ifadə sağollaşarkən deyilir? Sabahınız xeyir. Bu səhər atlanda deyilir. Allah şəfa versin xəstə olduqda, xəstəyə deyilir deyilir. Hələlik sağollaşarkən hələlikdən hələli ifadəsindən istifadə olunur. Cavab C variantı. Cəlbimizin üzərində nə təsvir olunmayıb, cəlbimizin üzərində baxın ortada od var, alov var. Yəni od, alov, od var. Bir də nə var? Ulduz var. Ulduz da var, od da var və yoxdur alov. Od ulduz var, amma ay yoxdur. Cavab C variantı.